Mən çoxdan bu günü gözləyirdik. Çox mübarək. Allah xoşbəxt eləsin. Həmişə bu qapıya biz xeyir işlərə gələk. Mirzənin çox böyük ürəyi var. Gözəl insandır, gözəl atadır, gözəl qohumdur, gözəl qardaşdır, gözəl sənətkardır. Hamı onu yaxşı tanıyır. Allah onun balalarını xoşbəxt eləsin. Sağ olun. Nə deyim? Xoşbəxt olsunlar. Oğullu qızlı olsunlar. Gələn il inşallah Mirzə baba olsun. Hələ indi də baba. İndi də baba yox. Babanın babası. Bax, buyur mənim. Təbrik edirəm Mirzənin xoş gününü. Nəvəsinin necə deyirlər, doğulmasını qeyd eləyək, yaşını qeyd eləyək. Oğlun da toyuna inşallah gələk. Toya bayrama gələk. Həyata keçid, hər şey. Sağ olun. Buyurun, siz nə deyərsiniz? Xoşbəxt olsunlar. Mirzənin gözü aydın. Bütün balalar üçün qismət olsun belə bir gün. Yəni nişanda olmuşuq. İnşallah toyda da yaxından iştirak edərik. Çox mübarək. Siz də yorulmayasınız. Yaxşı qalsın. Bu günü tarixə salır. Mirzən öz toyunda doğmuş bu vaxt. Ha, o vaxt faytonla toy eləyib o. Gecə 3-də Mirzə özü gəlini faytonla gətirib. Gecə Ey, dayı 3-də maşını. oynayan axtarır. Xoş gündür o. Mənə elə gəlir ki, öz ürək sözləri var Mirzəyə. Hacı Mirzə ürək sözümüz odur ki, Allah onun canı sağ eləsin. Deməli, insanın ən sevimli günlərinin də biri budur ki, balaların yerbəyeridir də. Özü çıxması mən elə Hacıya demək istəyirəm ki, oğlan uşağı belədir ki, biraz nəysə də indi evdə dava salsan, qız uşağı belədir ki, bir nömrə ata-ananın borcudur ki, onu necə deyir, xoş gününü görsün, sevinsin. Mənə də gəlir ki, ən gözəl gündür. Gözəl dostlar da hamı gəlir. Biz Mirzəni çox Dostu istəyirik. deyər, Aslı hamısı burada. Hə, Mirzəni biz çox istəyirik. Hacı doğrudan bizim qardaşımızdır. Onun ən yüksək keyfiyyəti ondadır ki, o səmimidir. Nədirsə odur. Maskası yoxdur. Elə sadədirsə sadədir. Hərdən istəyir ki, biraz necə deyərlər, delavodluq eləsin, o da alınır. Elə Mirzə Mirzədir. Sağ olsun, var olsun, təbrik edirəm. Mirzə böyük həvəslə gəldi, böyük məmnuniyyətlə gəlmişəm Mirzəni təbrik edirəm. Çünki Mirzə bütün təbriklər, bütün yaxşı sözlərə layiq insandır, layiq aktyordur. Mirzə bizim indi bu günləri mənlə bir yerdə də biz üçün ağsaqqal vaxtımızdır. Amma cavan vaxtında indiyə qədər adam o qədər iş görür. Həm dostlar arasında münasibət üçün, həm səhnə üçün, həm də ki ailə üçün. Bax, mən istəyərdim ki, bütün daha bu dostlar hamısı oturub, bax Mirzə kimi olsunlar. Mirzə doğrudan da gözəl insandır, həm də gözəl sənətkardır. Maşallah. Kollektiv yanındadır. Hacı özə fikir verir. 50 dərəcə isti var hər yerdə. Burada isə 30 dərəcə sərinlik. Elə bir ki, elə bir məkandır ki, hamı elə mən yolda Hava da Can sağlığı olsun. Ləzzət verir, cənnət. Balası xoşbəxt olsun. Mirzə gözü dolu görsün. Min budaq olsun. O bir balasından da görsün. Allah hamının balasını xoşbəxt etsin. Mirzənin də balını.